Lənkərana payız vaxtından əvvəl gəlib özü də yeni kampaniyalarla MyBrand mağazası Lənkəranda təhsil alan bütün tələbələrə 20% endirim elan edir. Kişi və qadın geyimlər əsasən Türkiyə, Pekin və Bakı istehsalıdır. Sadəcə tələbə biletini təqdim etməklə siz istədiyinizi xüsusi endirimlə ala bilərsiniz. Mövlud və bayram günlərində də sizlər üçün güzəşlər var. Digər günlərlə müqayisədə xüsusi günlərdə 30% indirim nəzərdə tutulur. Ünvan, Lənkəran şəhəri Həzə Aslanov xiyabanı əlaqə nömrəsi 055-587-3403.